Hümbətov Emil Tərlanoğlu 1992-ci ildə Şirvan şəhərində anadan olub. O, könüllü olaraq hərbi xidmətə gedib, en saylı hərbi hissədə gizir kimi xidmət etmişdi. Hümbətov Emil erməni təcavüzünə qarşı döyüşlərdə fəal iştirak etmiş, işğal altında olan torpaqlarımızın azad edilməsinə fədakarlıq nümunələri göstərmiş, şəhidlik zirvəsinə ucalmışdı. Şəhidin ölümündən sonra bacısının yeni doğulmuş oğul övladına onun adı qoyulub. Yeni doğulan oğul övladını qarşılamaq üçün onun ailəsi və yaxınları bir araya toplanıb. Ailəsi və yaxınları kədərli olduqları qədər də qürur olduqlarını deyiblər. Şəhidin atası deyir ki, oğlunun adını yaşatmaq üçün bacısının yeni doğulmuş oğul övladına şəhidin adı qoyulub. Mən Hümbətov Tərlan sahib oldu, Emilin atasıyam. Bu günləri bizim nəvəmiz dünyaya gəldi, Emilin bacısının oğlu oldu. Biz də onun adını yaşatmaq üçün elə Emil qoyduq. Həm də bu günləri silahlı qüvvələrin bayramı olduğuna görə Emilə də vətən uğrunda prezidentimiz medalı ilə də bu günləri tərtib elədilər. Bu günləri indi bizim sevincimiz daha iki qat oldu. Allah balacanı da canın sağ eləsin, böyüyüb dayısı kimi mərd oğlan olsun. Doğum evindən sonra şəhidin məzarı ziyarət olunub. Şəhidin anası deyir ki, bugün bizim həm sevincli, həm də kədərli günümüzdür. Mən Hümbətov Emil Şirvan şəhididir. Mən onun anasıyam. Bugün bizim həm sevincli günümüzdür, həm kədərli günümüzdür. Sevincli günümdür ki, odur ki, Emilin adını yaşatdığı bir mənə oğul qismət eləyib. Özü də ki, 9 ay günü, 9 ay münasibəti ilə fəxr edirəm. Sevincli günüm odur, ancaq kədərli günüm odur ki, Emil bu dünyada yoxdur. Bizim arxası dayaqsız qoyub. Qızımın oğul nəvəsinin adını daşımaqdan ötürü böyüklərimlə, özümlə məsləhətləşdik. Dedik ki, heç olmasa şəhidimizin adını yaşasın. Biz düzdür, fəxr edirik. Biz bugünləri, həmin silahlı qüvvələr günüdür. Bizim bu günləri evimizə həmin Emilin adını yaşatmaq üçün oğul dünyaya gəlib. O bizi çox sevindirir. Qeyd edək ki, həkimlər yeni doğulan körpənin sağlıq durumunun tam normal olduğunu bildirib. Şəhidimiz Füzuli rayonu ərazisində gedən döyüşlərdə qəhrəmanlıq nümunələri göstərib. Yaralı döyüş yoldaşlarının həyatını xilas edib. Özü də ən yüksək məqama şəhidlik zirvəsinə yüksəlib. Onun Azərbaycan Respublikasının prezidenti cənab İlham Əliyevin sərəncamı ilə ölümündən sonra vətən uğrunda və Füzulinin azad edilməsinə görə medalları ilə təltif edilib. Şahnur Qasımova, İbrahim Vəzirov, Uğan TV.